Dyson ventilyator özünə məxsus dizayn ilə seçilən çox funksiyalı və innovativ bir cihazdır. Gəl onunla yaxından tanış olaq. Air Multiplier texnologiyası sayəsində cihaz fasiləsiz və güclü hava axını yaradır. Saniyədə 49 litrdən çox hava üfürərək otağın temperaturunu tez və bərabər şəkildə tənzimləyir. Cihazın ən mühüm xüsusiyyətlərindən biri Jet Focus kontrol texnologiyasıdır. Bu texnologiya istifadəçiyə iki fərqli rejim arasında seçim etməyə imkan verir. Fokuslanmış rejimdə hava axını birbaşa sizə yönəldilir, şəxsi isitmə və ya soyutma üçün idealdır. Yayılmış rejimdə isə hava otağın hər tərəfinə bərabər şəkildə paylanır. Bu da daha geniş sahələrin temperatur tənzimlənməsi üçün uyğundur. Sürətlə fırlanan pərlər və açıq istilik elementləri yoxdur. Bu da onu uşaqlar və ya ev heyvanları olan ailələr üçün daha təhlükəsiz eləyir. Eyni zamanda cihaz açdıqda avtomatik sönür və təmizlənməsi olduqca rahatdır. Dyson gecə istifadəsi üçün də xüsusi funksiyalara malikdir. Yuxu taymeri cihazın 15 dəqiqədən 9 saata qədər avtomatik sönməsini təmin eləyir. Gecə rejimi isə daha sakit işləmə və ekran işıqlarının azalması ilə daha rahat yuxu şəraiti yaradır. Air Multiplier texnologiyası sayəsində otaqda sabit temperatur yaradır və enerjiyə qənaət eləyir. Qışda otağınızı sürətlə isitmə, yayda isə sərinləşdirmə qabiliyyəti ilə bütün il boyu rahatlıq təmin eləyir. Dyson'ın bu ventilyatoru il boyu istifadə oluna bilər. Həm istilik, həm də sərinlətmə funksiyalarına malikdir. Sifariş eləmək üçün kontakt.az saytına daxil ol.